Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Paşinyandan etiraf, bu ərazilər qaytarılmalıdır. Ermənistandan Türkiyə açıqlaması, razılıq vermişik. Xankəndi, Ağdədə, Xocalı və Xocavənd üçün ayrılan vəsait açıqlandı. Simonyan anti-Azərbaycan layihəsi haqda danışdı. İravanın yeni dəhliz planı ABŞ-ı narazı saldı. Nikol Paşinyan etiraf etmişdi ki, Azərbaycanın 8 kəndi Ermənistanın nəzarət altındadır. Bunu Telegraf.com açıqlamasında Qərbi Kaspi Universitetinin professoru politolog Fikrət Sadıqov deyib. Onun sözlərinə görə, Paşinyan bu məsələdə dolaşıq addımlar atır. Stat, sülh sazişinin imzalanması ərəfəsində Paşinyan bunu Azərbaycana şərt və tələb kimi sırmağa çalışır. Hesab edir ki, bunun əvəzinə Azərbaycan nə isə etməlidir. ABŞ-ın kongresində müzakirələrdən və Fransa ona dəstək verməsindən sonra Paşinyan özünü daha sərbəst aparmağa başladı. Aydın məsələdir ki, burada Paşinyan tərəfindən siyasi alver gedir. Görünür ki, bunun əvəzində hansısa güzəşlər gözləyir. Artıq güzəş limitimiz bitib. Biz heç bir güzəşdə getməyəcəyik və elə bir fikrimiz də yoxdur. Bu istiqamətdə mövqeyimiz dəyişməz olaraq qalacaq. Hücum edəcək addımlarımızı bundan sonra diplomatik sahədə davam etdirəcəyik. Statın sonu. Ermənistanla Türkiyə arasında sərhədin açılması həll edici əhəmiyyət kəsb edir. Telegraf.com xəbər verir ki, bunu Ermənistan Xarici İşlər Nazirinin müavini Natsakan Səfəryan deyib. Məlum olduğu kimi, üçüncü ölkə vətəndaşları və diplomatik pasportu olan şəxslər üçün sərhədlərin açılmasına razılıq vermişik. Ümid edirik ki, bu anlaşma yaxın vaxtlarda həyata keçiriləcək. Ölkə rəsmisi bildirib. Qarabağ İqtisadi rayonunun əraziləri Xankəndi, Ağdərə, Xocalı, Xocavənd və bütövlükdə işğaldan azad olunmuş rayon və şəhərlərin yerli xərcləri üzrə büdcədə 50 milyon manatdan artıq vəsait nəzərdə tutulub. Bunu Başnazir Əli Əsədov dekabrın 5-də keçirilən parlamentin plenar iclasında çıxışı zamanı deyib. Onun sözlərinə görə, hər il olduğu kimi gələn ildə Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə ölkənin müdafiə potensialının və Azərbaycan ordusunun maddi texniki bazasının möhkəmləndirilməsi, onun müasir hərbi texnika və silah sursatla təchizatı və hərbçilərin sosial məişət və xidmət şəraitinin yaxşılaşdırılması əsas xərc istiqamətlərindən biri olacaq. Əsədov vurğulayıb ki, müdafiə və milli təhlükəsizlik xərcləri üçün 2024-cü ilin dövlət büdcəsi xərclərinin 17,5% həcmində və ya 6,4 milyard manatdan artıq vəsait nəzərdə tutulub. Stat. Bu da 2023-cü ilə nisbətən 366 milyon manat və ya 6% çoxdur. Statın sonu. Ermənistan parlamentinin spikeri Alin Simonyan Azərbaycanla bağlı Hayak Veh adlı bədnam qanun layihəsinin əleyhinə çıxıb. Bu təşəbbüsü irəli sürən müxalif deputatlara cavab verən spiker bunu rədd etməklə əslində onları xilas etdiklərini söyləyib. Simonyan buna mani olan Hakim Vətəndaş Müqaviləsi Partiyasından olan həmkarlarını sərt tənqid edən deputat Artisvik Minasyana belə cavab verib. Stat. Hayak Veh təşəbbüsünü sıradan çıxarmağa gəlincə biz sizi xilas edirik, cənab Minasyan. Biz sizə kömək edirik, çünki siz öz təşəbbüsünüzün kirovuna çevrilmişsiniz. Simanızı qurtarmaq üçün bunun nə qədər vacib olduğunu göstərməyə çalışırsınız. Sizcə, bu qanun qəbul olunanda biz müttəfiqimiz Rusiyanın prezidentini, yəni Vladimir Putini Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıdığına görə mühakimə etməliydik. Hayak ve Ermənistan parlamentindəki radikallar tərəfindən ölkənin cinayət məcəlləsinə əlavələr layihəsi kimi təklif olunub. Buna əsasən, Ermənistan adından dırnaqarası Artsax Respublikasını ləğv edilmiş, başqa dövlətin tərkibində tanımaq və onu tanımaqdan imtina etmək cinayət əməli sayılmalıdır. Ermənistan parlamenti bədnam layihənin gündəliyə salınmasının əleyhinə səs verib. Lehinə 26, əleyhinə 57. Hamısı hakim partiyanın deputatı. Bir tərəf. Ermənistanın nəqliyyat dəhlizi ilə bağlı sülh qovşağı layihəsi ABŞ və Avropa Birliyində ciddi qəbul edilmir. Bu barədə Ermənistanın Pəs qəzeti yazır. Nəşr qeyd edir ki, Qərb xüsusən də ABŞ gələcəkdə Zəngəzurdan keçəcək dəhlizə Rusiyanın bölgədən uzaqlaşdırılması kontekstində baxır. Ermənistandan da bu yöndə çalışmağı tələb edir. Stat. Son zamanlarda Ermənistanın xarici siyasəti baxımından kifayət qədər maraqlı vəziyyət hökm sürür. Əlimizdə olan məlumata görə Nikol Paşinyanın arqumentlərinə və kollektiv qəlbə sədaqət andına baxmayaraq Avropadan ona bildirilib ki, təcili tirajladığı sülh qovşağı layihəsi
ciddi qəbul olunmur. Avropa dairələrində ciddi şübhələr var ki, bütün bunlar Rusiyaya qarşı deyil. Əksinə, gedən yeni qurma Rusiyaya Cənubi Qafqazda daha da fəallaşmaq imkanı verəcək. Qəzetin yazdığına görə, qəlbin bu yanaşması Ermənistan rəhbərliyini ciddi narahat edir. Stad. Ermənistan hökuməti öz sədaqətini bir daha təsdiqləmək, nəhayət, mövcud şübhələri aradan qaldırmaq üçün müvafiq mərkəzlərə elçi göndərməyə çalışıb. Mənbəmiz deyir ki, ötən həftə Ermənistandan iki nümayəndə heyəti yerindəcə bir sıra görüşlər keçirmək üçün Vaşinqton və Avropanın bir neçə paytaxtına eyni vaxtda gedib. Heyətlərin tərkibində hakimiyyətə xidmət edən ekspert icmasının nümayəndələri və Paşinyanla sıx əməkdaşlıq edən qərb yönlü siyasi qüvvələrin liderləri yer alıb. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.